İndi təqdim edəcəyimiz sujetdə Kəlbəcərdən məcburi köçkün düşən Alızadə ailəsini tanıyacaqsınız. Onlar Kəlbəcərdən köhnə 59 il öncə istehsal edilən Qaz 69 markalı avtomobillə çıxıb. Həmin vaxtdan avtomobili qoruyub saxlayıblar. Çünki məcburi köçkün ailəsinə yol yoldaşı olan o avtomobillə Kəlbəcərə qayıdacaqları günə inanıblar. İndi avtomobili təmir etməyə hazırlaşırlar çox yaxında Kəlbəcərə qayıtmaq üçün. Yarım əsrdən çox yaşı olan bu Qaz 69 avtomobili üzərində 27 ilin yükünü daşıyır. O yük ki, Kəlbəcər rayonu işğal olunanda Alızadə ailəsinin faciəsinə, onların yurt yuvalarından didərgin düşməsinə şahidlik edib. Amma nəinki şahidlik edib, hətta onlara yol yoldaş olub. 1993-cü ildən indiyə kimi bir dəfə də olsun mühəriki işə salınmayan bu 4 qapılı Qaz 69 27 ildir ki, Alızadə ailəsi kimi məcburi köçkün həyatı yaşayır. Amma artıq bu avtomobilin də səbri tükənib. Bakıya Kəlbəcər havası gətirdiyi kimi, Kəlbəcərə də Bakı havası aparmaq istəyir. Həyətində Kəlbəcərdən bir əmanət saxlayan Rəşad məcburi köçkün düşərkən 5 yaşındaymış. Mənfur ermənilərin Kəlbəcərdə törətdiyi vəhşiliklər onun uşaq ağlına həkk olunduğu kimi bu maşında o ağrılı acılı günlərin izlərini paslanmış üzərində daşıyır. Rəşad deyir ki, köhnə bir dəmir parçası kimi görünə bilər. Lakin bu avtomobil mənim uşaqlığımdır, Kəlbəcərlə bağlı olan xəyallarımdır. Bu maşınla məni doğum evindən çıxardıblar. Yəni, bu maşınla mən Kəlbəcərdə xeyrə şərə getmişək, yəni qonaqlıqlara getmişək, rayonu qarış-qarış gəzmişək, istisi dolmuşuq, hamısını xatırlayıram. Hər dəfə bu qapıdan girəndə sol tərəfə baxa bilmirdik, sol yanımız ağrıyırdı. Bu maşın bizə Kəlbəcəri xatırladırdı. Artıq bu maşın qələbə müjdətçisi olsun istəyirəm. Bu köhnə 4 qapılı Qaz 69-un hər bir hissəsi bir xatirədir. Hətta mühərikində olan yağ belə dəyişilməyib. Kəlbəcərdə tökülmüşdü axırıncı dəfə. Babasından atasına, atasından Rəşada miras qoyulan bu avtomobil 1961-ci ildə istehsal olunub. Avtomobillə Kəlbəcər rayonundan çıxdıq. Murovun ən hündür hissəsində avtomobilin istilik sistemi xarab oldu. Daha sonra isə digər texniki nasazlıqlar oldu. Və bir təhər zor bəla ilə qoşqu vasitəsi ilə qalan hissəsin gəldi, Xanlar rayonuna gəldi. Daha sonra xırda bir təmir oldu. Sonra isə avtomobillə yolumuzu davam elədik. Erməni vəhşiliyinin ürəyində sağalmaz izlər qoyduğu şəxslərdən biri də 80 yaşlı Reyhan nənədir. 27 ildir Kəlbəcərin həsrəti ilə yaşadığını deyən bu yaşlı qadının indi yalnız bir arzusu var. Uşaqlığına, gəncliyinə şahid olan Kəlbəcərin işğaldan azad olunmasına şahidlik etmək. Ermənilər bizə zulüm elədi. 8 göz evimdən çıxdım, Allı güllü bağımdan çıxdım, qür krantımdan çıxdım. Güllərin altında maşınları para-para elədi. Bir zülümlə ki, gəldik çıxdıq. İndi 80 yaşım var, mən dərzuluyuram ki, gedəm elə torpağım, ölməsəm torpağımda öləm. O, evimin daşlarınısa da görə. İndi isə Alızadə ailəsi tezliklə doğma yurtlarına qayılacağı günü gözləyirlər. Elə müvəqqəti köçkün həyatlarına yoldaş olan Qaz 69-la. Aynur Etibar qızı Tural Qasımov, ATV Xəbər.